Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə göyə mürəbbəsi hazırlayacağıq. Göyə mürəbbəsini hazırlamaq üçün bir neçə şərtimiz var. Əgər bu şərtlərə əməl edəcəksə, onda mürəbbəmiz çox gözəl alınacaq, əzilməyəcək. 2 kilogram göyəm götürürəm. Göyəmləri yaxşıca yuyuruq. Sonra çəngəllə, baxın bu şəkildə deşikləyirik. Kilogram göyəmi üçün 2 kilogram şəkər tozu götürəcəyik və 2 stəkan rustal stəkanı ilə su və vam odda pişməyə qoyuruq. Qaynara düşən kimi altını söndürəcəyik. Qaynara düşdükdən sonra şirənin altını söndürürük və göyəmlərimizi əlavə edirik. Və bu şəkildə soyuyana qədər saxlayırıq. Tam soyuduqdan sonra mürəbbəni yenidən pişməyə qoyuruq. Göyəm mürəbbəsini pişirəndə etaplı pişirmək lazımdır. Göyəmlər əzilməsin, qabığı soyulmasın. Kəfini bu dəfə almayacaq. 10 dəqiqə qaynadıqdan sonra söndürəcəyik və yenidən soyudacaq. Qaynara düşdükdən 10 dəqiqə müddətində pişiririk. 10 dəqiqə pişdikdən sonra yenidən soyumağa buraxırıq. Mürəbbəmiz soyudu. İndi yenidən pişməyə qoyuruq. Gördüyünüz kimi kəfləri də almamışıq. İndi 3-cü etapdır. 3-cü etapda da yenidən mürəbbəmiz qaynara düşdükdən sonra 10 dəqiqə müddətində pişirəcəyik. Sonda kəfini alacağıq və beləliklə mürəbbəmiz hazır olacaq. Mürəbbəmiz demək olar ki, hazırdır. Altını söndürürük və kəfini alırıq. Kəflərini təmizlədik. Bişməsinə tam əmin olmaq üçün baxın bu şəkildə yoxlayacağıq. Görürsünüz, göyəm nə əzilməyib, nə qabığı soyulmayıb. Baxın bu şərtlərə riayət edəcəksinizsə, sizin də mürəbbəniz bu cür alınacaq. Mürəbbəmizin tam pişməsinə əmin olmaq üçün şirəni əlavə elədikdən sonra baxın bu şəkildə yoxluyuruq. Barmağımızla aralayırıq. Birləşmə getmirsə demək ki, hazırdır. Mürəbbəmizi isti-isti qablara yerləşdirəcəyik. Beləliklə, siz də pişirib hazırlaya bilərsiniz. Afiyətlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.